Sözü karantină rejimi ilə əlaqədar tibb mənzəqələrində əlilliklə bağlı vətəndaşların müraciətinə məhdudiyyətlər tətbiq edilmişdir. Bir azın məlumatına görə bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konfransında tibbi ərazi bölmələrini idarə etmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı bildirib. Onun sözlərinə görə Təhsil müəssəələrinin əvvəlki vəziyyətdə işləməsinə qayıdılacaq. Yaxın günlərdə bununla bağlı məlumat veriləcək. Ramil Bayramlı qeyd edib ki, tibb müəssəələrinə metodiki göstərişlər verilib.